gerçek günümüzü bildirmeyiz diye. Derin tesadüf. Ve Binhal'daki Fikret Mermi'nden Feyir Doğan'a... ekrandan öğreneceğim. Video çarktan. Ve gelin birlikte bu çarkı ve alkışlarınızla galibimizin enseneye devlet etmesini Kasım Bey buyurun. Kızıldan qiyməti vaxtınızdan bir dəqiqə yaxın aldım və xahiş edirəm, icazə verin, təşəkkürlərimi bildirim. Çox təşəkkür edirəm Yuğ Dövlət Teatrının bütün kollektivinə. Bir də şəxsən Fikrət müəllimə böyük təşəkkürümü çatdırım. Fikrət müəllim, sizin üzünüzdə olan... Bizim isə gecəmiz təbii ki musiqisiz keçə bilməzdi və mən sizə bugünkü gecə... Thank you.
Gəlin birlikdə çarxımızı izləyək. Həm də bu Humay mükafatı münasibəti ilə ürəkdən təbrik edirəm. Dəyərli gəlir. Rusiya deməli o qədər tanıyırlar ki, bu yaxınlarda çıxan kitabda Yaşlar Birliyinə mən böyük... Akademiyasının qərarı ilə EC Telekom, MMC KTV 1 kabel televiziyası abunəçilərə göstərilən yüksək və keyfiyyət Anakkalı Zəfərinin 100 ili bir günündə və Humay Qurbanovun adına və o başlığıyla çox böyük kollektiv adına Humay Akademiyasının bütün üzvlərinə təşəkkür edirəm və bugünkü gün münasibəti ilə hər birinizi təbrik edirəm. Və siz həmin o insanı da mükafatla təltif edə bilərsiniz. Humay Milli Mükafatı Akademiyasının qərarı ilə Aydın Mansurov, teleoperator, Azərbaycan televiziyasının inkişafına verdiyi töhfələrə görə Humay Mükafatı ilə təltif edilir. Siz bilirsiniz ki, Aydın Mansurov bizim gözəl tərzənimiz Bəhram Mansurovun oğludur. İctimai televiziyada uzun illərdir işləyir və mən İctimai televiziyanın Aztəbədən başlamışam, mən bilirəm onu. Mən bütün əməkdaşlarını təbrik edirəm və sənə o mükafatı verirəm. Aydın, buyur. Çox sağ olun, minnətdar olunuz. Sağ olun, təbrik edirəm sizi. Bir üçüncü də var, bəli. Üçüncüsü isə mənim şəxsi xahişimdir olar. Thank you.
меня удручает эту премию Шахринский, для меня это тоже очень большая честь. Спасибо вам большое. Thank you.